Ümidli, Kəlbəcər. Kəlbəcər 94. Ümidli nədir? Ümidli. O nədir? Yer altında. Salam. Ağdərə 16, Xankəndi 65, Şuşa 75. Şuşa 75, buraya nə gedir, hə? Hə. Getdi Şuşaya. Uşağı görsəydi, gedərdik. Yolları hələ düzətməyiblər. İnşallah Şuşaya gedirik də. Ya Xankəndi nə? Gedəydə, Şuşaya. Başı növbələri. Sərsəng 15, Kəlbəcər 90, Ağdərə 7, Ağdam 31 kilometr. Biz Ağdərə ərazisində idi, elə də. Hacı, yaşımızda sərsəng su anbarı. Bundan ötürü çox döyüşlər, müharibələr gedib qardaş. O vaxtı Sürət Hüseynov da az qaldı, bunun yaxınlığına qədər gəldi. Ala bilmədilər. Heç ağlımıza girməzdi ki, vaxtı ilə bayanlara azad gəlib gedəcək. Görürsən, ilan kimi yollar necə vurulur, Hacı? Düşdüyü dəriyə. Bu da sərsəngin maşına dağılır da bu yollar. Gedək sərsəngi görək elə. Ancaq tikintilər gedir, ancaq yol tikintiləri. Bunlar ermənilərdən qalma yollar, asfalt yollar. Bizimkilər söküb təzəsini tikirlər, genişləndirirlər. Sərsəng su anbarı, Kəlbəcər. Sərsəng sağa, Kəlbəcər düz. Bu da sərsəng su anbarı. Möhkəm tikintilər gedir. Hacı, illərlə həsrətində olduğumuz bu da Qarabağ torpağı. Görürsən də? Azərbaycan torpağı da, bəli. Bu da sərsəng su anbarı. Bundan ötürü o qədər oğullar şəlak olub. Allah onlara rəhmət eləsin. Sərsəng. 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 Sərkənd. Sərkənd. Hə, nə başını gördün günə qalıb, hə. Hacı, görsən də, bəxtəvər günlərimiz bundan sonra olacaq inşallah. Bu da arxamda sərsəng su anbarı. Bundan ötürü oğullar həlak olur. Bundan ötürü şəhidlər vermişik. Can qoymuşuq. Görsən, abadlıq işləri gedir. Ölmədik, bu günü də gördük. Sərsəng su anbarını da gördük. Getdik Kəlbəcər yolundan bizə qaldı. Bura nədə gəldin sən? Portalımız Açəndim, ora qədər dövmüş. Bura nədə gəldin sən? Aha. Bura nədə gəldin? O posta nədə keçmişik? Baxmıyıblar bizə. Nə olmazdı?